İtaliyada koronavirusla bağlı yaşanan hadisə həkimlərin heyrətinə səbəb oldu. İtaliyanın Balonya şəhərində yaşayan Model Bianca Dobroi 28 fevralda 40 dərəcə qızdırma ilə xəstəxanaya müraciət edib. Aparılan testlərin nəticəsində 23 yaşlı Dobraya koronavirusa diaqnozu qoyulub və gənc qadınun 6 gün xəstəxanada müalicə edilib. Müalicədən sonra onun vəziyyəti yaxşılaşıb və evə buraxılıb. Evdə karantin alınan Model həmin gündən bəri 6 dəfə korona testindən keçib. Maraqlısı isə həmin testlərin hamısında nəticələrin müsbət çıxması olub. 57 gündür koronavirusla mübarizə aparan Dobroyny'un vəziyyəti haqqında həkimlər bunlardır deyib. Xəstənin vəziyyəti yaxşıdır, amma nəticələri müsbət olmağa davam edir. Bu hadisəni diqqətlə izləyirik. İtaliyada uzun müddət belə hallar olmayıb. Ümumilikdə 4 həftədən sonra nəticələr mənfi olub. Araşdırmalara görə ümumiyyətlə müsbət nəticələr 4 həftədən çox olmur.